Salam, mən Mino. Bu gün bədən hissələrimizi öyrənəcəyik. Hazırsansa başlayaq. Bu mənim başımdır. Başım bədənimin ən yuxarı hissəsindədir. Başım ilə düşünür və xəyallar qururam. Sən nə haqqında düşünürsən? Bunlar mənim gözlərimdir. İkisi də başımın önündə yerləşir. Gözlərimlə ətrafımı görürəm. Sən indi nə görürsən? Bax bir. Bunlar mənim əllərimdir. İki əlim var, sağ və sol. Əllərimlə çəkir, oynayır və qucaqlayıram. Sən əllərinlə nə edirsən? Bunlar mənim ayaqlarımdır. Ayaqlarım bədənimin aşağısındadır. Ayaqlarımla yeriyir, qaçıram və tullanıram. Sən də mənimlə tullana bilərsənmi? Mənim burunumdur. Burnum üzümün ortasında yerləşir. Burunumla gözəl qoxuları hiss edirəm. Bu çiçək nə gözəl qoxur. Bu mənim ağzımdır. Ağzım burnumun altındadır. Ağzımla danışır, yeyir və gülümsəyirəm. Gəl bir yerdə gülümsəyək. Afərin sənə. Bu gün Mino ilə bədən hissələrimizi öyrəndik. Yeni videolarda görüşənədək hələlik.